Sənəddə olan məşhurların sənədləri, qədər münasibətləri, evlilikləri də hər zaman maraq dairəsində olub. Əsasən də xanım sənəddlər münasibətdə olduğu insanlarla tez-tez gündəmə gəlirlər. Əgər bu münasibətdə xanım tərəf yaşca böyükdürsə, deməli marağın daha da böyük olmaq ehtimalı yüksəkdir. Big Az xəbər verir ki, ölkə az, yaşca özündən kiçik bəylərlə münasibəti olan məşhur xanımlarla bağlı kiçik araşdırmanı təqdim edir. Azərbaycan xalq artisti Leyla Şıxlinskaya 4 dəfə ailəli olub. Onun həyat yoldaşlarından birinin Şıxlinskidan yaşca kiçik olduğu bildirilir. Əməkdar artist Ruhəngiz Müsəvi öz həyat yoldaşından 12 yaş böyük olub. Sənətçi bir müddət öncə mətbuata verdiyi açıqlamada sözü gedən şəxsdən ayrıldığını bildirib. Xalq artisti Aygün Kazımova uzun illər münasibətdə olduğu duet ortağı Namiq Qaraçıxurlu'dan 7 yaş böyük olub. Əməkdar artist Nüşabə Ələsgərli Rıza adlı İran əsilli həyat yoldaşından 7 yaş yaşca böyükdür. Telli borçalı haqqında bir müddət öncə yayılan xəbərlərdə onun özündən 17 yaş kiçik sənətçiyə münasibətdə olduğu qeyd edilirdi. Hətta o, bu məlumatı yayan jurnalistlərlə bağlı məhkəməyə müraciət etsə də iddiası rədd edilmişdi. 46 yaşlı aktrisa Naina İbrahimova da yoldaşından yaşca böyük olan məşhurların sırasındadır. Əməkdar artist rəqqasə Məryam Süleymanova ailə qurduğu şəxsdən 12 yaş böyükdür. DJ Aynur kimi tanınan keçmiş jurnalist Aynur Talıbova da öz həyat yoldaşından 14 yaş böyükdür. Əməkdar artist Elnarə Abdullayeva da həyat yoldaşından 4 yaş böyükdür. Müğənni Natəvan Həbibi ikinci dəfə barışdığı həyat yoldaşı Dadodan 6 yaş böyükdür. Avroviziya təmsilçimiz Səbinə Babayeva da həyat yoldaşından 6 yaş böyükdür. O vaxtı ilə Telemakanın ən baxımlı layihələrindən olan Qəfəsin iştirakçısı olmuş Cavidən Şərifovla ailə qurub. Şərifov ixtisasca rejissordur. Aktrisa Xuraman Əlizadə həyat yoldaşından 5 yaş böyükdür. Aktrisa Tünzalə Əliyevanın da öz həyat yoldaşından 15 yaş böyük olduğu bilinir. Qeyd edək ki, dünyaca məşhur ulduzlardan Alla Pukaçova həyat yoldaşı Maksim Galkindən 27 yaş, Türkiyəli müğənni Zerin Özər həyat yoldaşından 27 yaş böyükdür. Seyda Sayan və Bülənd Ersoy kimi məşhurlar da tez-tez yaşca özlərindən kiçik sevgililəri ilə gündəmə gələn xanım məşhurlar sırasındadırlar.